Davam edək, indi əsrarəngiz incəsənət nümunələri yaradan usta Rəşid kimi tanınan Göyçay sakinindən danışacağıq. Onun imzası ilə hazırlanan əsərlər çox böyük maraqla izlənilir. Əməkdaşlarımız Kazımovun emalatxanasında olublar, birlikdə izləyək. Göyçaydan olan Rəşid Kazımov müxtəlif növ taxta materiallarından istifadə etməklə məişət əşyaları və suvenirlər hazırlayır. Amma son illər rəsim çəkmək bacarığını da inkişaf etdirərək öz dəsti xəttini yarada bilib. Tarixi şəxsiyyətlərin, milli qəhrəmanların, şəhidlərin, tanınmış din xadimlərinin əsərlərini məharətlə hazırlayır. Usta deyir ki, bu sənətə marağı övladının çəkdiyi rəsimlərə baxdıqdan sonra yaranıb. Hazırda həqiqi hərbi xidmətdə olan övladı da rəssamdır və onlarla tablonun müəllifidir. Rəşid Kazımovun əl işinin maraqlı tərəfi odur ki, portretləri boya və mürəkkəblə deyil, parça üzərində yanıq izi ilə yaradır. Bir növ xalça toxumağa da bənzədə bilərəm ki, burada da bütün işlərimizin hamısı, bax bu odlu qələmin ucundakı nöqtədən keçir. Bizim ən böyük ilməmiz 1 mm-dir və ondan xırda işlərimiz var. İşlədikcə sizlərin tapırıq. İlk işlədiyim iş bəsmələ işlədim. Bismillahirrahmanirrahim ilə başladım. Sonra maraq elədim, çizgi filmlərindən başladım. Çizgi filmləri asandı işləmək. Yəni sonra keçdim portret janrına. Usta ehtiyaclarını qarşılamaq üçün əsərlərinin bir hissəsini satışa da çıxarır. Lakin onun hədiyə kimi təqdim etdiyi sənət nümunələri də olur. 2021-ci ilin Nizami ili elan edilməsi sənətkarı daha da həvəsləndirib. Dahi mütəfəkkirin yaradıcılığını yeni rəsim əsərlərində canlandırmağı planlaşdırır. Bu il Nizami ilidir. Nizami janrı üstündə, onun xəmsəsi üstündə işləmək fikrim var. Bəzi eskizlər hazırlayıram. O kağızlar biraz iridir, böyük tablo olacaq deyənə və müxtəlif tablolar. Nizami'nin 7 gözəlinə, xəmsəsinə, ayrı-ayrı illüstrasiyalar işləyən. Usta deyir ki, insanlar əsasən əl işlərinin hansı müddətə ərziyə gəlməsi ilə maraqlanırlar. Bu, hər bir əsərin ölçüsündən, üzərindəki nişan elementlərinin sayından asılıdır. Nə qədər qaradırsa, bir o qədər işi çoxdur deməkdir. Və nə qədər incə, açıq rənglərdirsə, o da çox deməkdir. Bu, çox rənglər işləmək asandır, çünki tez yandıra bilirsən. Bunun ucunda da bir dənə xəta elədinsə, bütün o zəhməti uzayırlar. Ona görə o qədər diqqətli, vaxta aparan ona yönətdiyin diqqətə görədir. Rəşid Kazımov ölkəmizdə bu sənətin unudulma mərhələsində olduğunu deyir. Ona görə də onun ən böyük arzusu isə bu sənəti yaşatmaqdır. O, Asiya ölkələrində daha çox inkişaf edən piroqrafiya sənətinin ölkəmizdə də geniş təbliğinin vacib olduğunu bildirir. Bu sənətin gələcək nəsillərə çatdırılması üçün gənclər də məşğul olmaq niyyətindədir. Sənətkar əsərlərindən ibarət sərgi də təşkil etməyi planlaşdırır. Aqil Əsədov, Nərim İbrahimova, Göyçay.